Yani siz sevirdiniz həmin xanımı o zaman. O xanımın atası eviniz, maşınınız olmadığına göre, imkanınız olmadığına göre kızı size vermedi. Elə oldu da. Ayrı neye göre ki, mesela sen, ben deyim ki, mənim gençliğim çok simpatişli gençliğim olub. Yani ben hem tanınmış olmuşam, hem elə indi düzdür, biz Bakıya gələndə, Qaşqın kimi gələndə, yani biraz vəziyyət pis idi, məsəl üçün, müharibə devri idi. Yani ama deyim ki, yani şikəst edim, nə bilim, gözüm... Hatta o xanımın adına siz mahnı da oxumuşsunuz mənə, məlumat verirlər. Oxumuşam, hə. O xanımın adına. Hansı mahnıydı o mahnı? Mən oxumuşam Aynur'un mahnısını. Aynur? Aynur. Həmin xanımın adı Aynur'du onda? Bəli. Hər bir kişi həyatda evlənmək istəyər də, yani bu söhbətin nədir? Mən istəmişəm alınmayıb, taşa dəyibdir. Mənə Allah-u Teala elə qismətimi elə verdi ki, mən qismətimdən çox razıyam.